Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmaq olduğumuz mövzu üzvi birləşmələrin təsnifatıdır. Qeyd etdiyimiz kimi biz üzvi birləşməyə yeni başlayırıq, yəni üzvi kimiyə, üzvi birləşmələri öyrənməyə. Ona görə də burada hər mövzu əhəmilidir. Məsələn, bu gün çox maraqlı alt başlıqlarımız var, hansı ki, biz bütün üzübi kimya boyunca bunlardan danışacağıq. Ona görə də məsləhət di ki, mövzuya diqqətlə qulağasın və əgər nəsə bir sual, qaranlıq qalan məqam varsa, müzakirə etməkdən də çəkinməyin. Rəy bölməsi məhz belə müzakirələr üçündür. Davam eləyərək ilk öncə biz homolog məsələsini aydınlaşdıraq. Yəni burada biz öyrənməliyik homolog nədir, homoloji sıra nədir, homoloji fərq nədir və ümumi formula dediyimiz anlayış hardan çıxır. İlk öncə gəlin bax sizə belə bir sıra təklif edim. Bu sırada sıra bir-birinə nəyinə görə fərqlənir sizcə ilk baxışdan? Bəli. Bax bu gördüyünüz CH2 qruplarına görə. Bu CH2 qruplarından hər yerdə var. Fikir verin, sıra boyunca bu CH2 qruplarının sayı artır. CH2 qrupuna metilen qrupu deyilir. Qrupun adı belədir, metilen. Və bu metilen qrupu burada adlandırılır homoloji fərq. Yəni homoloji sıra, əgər bu sıranın özüdüsə, bu sıranın hər bir üzvünə homolog deyirəmsə, fikir verisizsə Homologları bir-birindən fərqləndirən həmin bu CH2 qruplarına da mən ad verirəm necə? Homoloji fərq olaraq. Homoloji fərqlər, homoloji sıra, homologlar, hamısı bir yerdə ümumi formula xarakterizolanan bilməlidir. Yəni nə demək istəyirəm? Əgər bu maddələr eyni bir sinifə daxil olan homologlardırsa, onlar eyni bir düstura cavab verməlidirlər. Məsələn, bu alkanlardır və alkanlar CnH2n+2 düsturuna cavab verirlər. Nə demək istəyirik? Bir daha izah edəyəm. Baxın, C2H6 eləmi? N-in yerinə 2 qoyduğumuz zaman 2-ni vurursuz 2-yə eləyir 4, üstünə 2 gəlirsiz 6 eləyir. Yəni karbonun yerinə qoyduğunuz n karbonun indeksindəki n hidrogenin indeksini təyin edə bilməlidir. Təyin edə bilmirsə deməli bu birləşmə bu homoloji sıranın üzvü deyil. Bax bunu yadda saxlamaq lazımdır. Ümumi formula dediyimiz də məsbəx bu gördüyünüz CnH2n+2 ümumi formuldur. Bu formula alkanlar üçündür. Burada biz alkanlara baxdıq. Üzü birləşmənin Üzvi kimyanın belə deyək, şah əsəri olan alkanlar onlarla başlayır bütün digər üzvi birləşmələrin öyrənilməsi və biz bu homoloji sıraları digər üzvi birləşmə sinifləri üçün də yaza bilərik. Yəni alkanlar üçün öyrəndiyiniz bu məlumat digər üzvi birləşmə sinifləri üçün də doğrudur. Növbəti slaydımızda biz üzvi birləşmələrin təsnifat sxemi ilə tanış olacağıq. Gəlin bu sxemlə ümumi şəkildə tanış olaq. Üzvi birləşmələr ümumiyyətlə biz Atsiklik bir dətsiklik olmaqla iki yerə bölürük. Atsiklik nədir? Zənciri açıq olan, yəni zəncirində halqa olmayan birləşmələri atsiklik ad birləşmələri adlandırırıq. Bir də tsikliklər var. Tsiklik birləşmələrinisə zəncirində, eee, molekulunda daha doğrusu halqalar olur. Yəni biz bu halqalarla da tanışıq, uzaq bir mövzu deyil bizim üçün. Atsiklik birləşmələr doymuş və doymamış olur. Doymuş doymamış nəyə görə fərqlənir? Əgər karbon atomları arasında 2qat və ya 3qat rabitələr yoxdusa, bu birləşmələri adlandırırıq doyumamış mı, yoxsa doymuşmu? Sizə belə də ki, bildiyiniz kimi əgər hidrogenə ehtiyac varsa, baxın ona görə bu hissəni belə gətirdim. Hidrogenə ehtiyac varsa, deməli həmin birləşmə doymamış bir birləşmədir. Hidrogen həmin o 2 qat və 3 qat radikalları açmaq üçün sərf olunacaq. Əgər hidrogenə ehtiyac yoxdursa, birləşmə doymuş birləşmə hesab olunur və deməli onun molekulunda 2 qat və ya üçqat abidələr yoxdur. Çiklik birləşmələr özləri də bölünlər 2 yerə. Karbotsikliklər bir də heterodotsikliklər. Nə deməkdir? Karbotsiklik birləşmələrinin molekulunda bütün haldan karbonlar əmələ gətirir. Yəni halqa saf şəkildə karbonların bir-biri ilə birləşməsindən əmələ gəlib. Təsəvvür edin ki, yalnız oğlanlar əl-ələ tutub bir dairə əmələ gətirirsə, bu karbotsiklik olan bir karbon tsikliyə olan bir nümunə ola bilər. Bir də heterotsikliklər var. Heterotsiklik birləşmələrdə isə karbon atomları ilə yanaşı halqəyə başqa atomlar da daxil ola bilər. Məsələn, oksigen daxil ola bilər ya da azot daxil ola bilər. Yəni valentliyi imkan verən başqa atomlar da halqəyə daxil olub atomların bir-biri ilə əlaqələnməsində iştirak edə bilərlər. Və bu zaman olar heterotsiklik bir birləşmə. Təbii ki, indi bunlar haqqında ümumi məlumat veririk. Zamanı gəldikcə bunları dərinlikləri ilə sizin də öyrənəcəksiniz. Karbon tsikliklərin özləri isə alitsiklik, bir də aromatiklik qara iki yerə bölünürlər. Aromatik sikliklər xüsusi, spesifikdir. Çünki onların molekullarında aromatik qrup dediyimiz bir qrup var. O benzol halqəsi dediyimiz ondan var. Təbii ki, benzol halqəsi mən biraz bəsit formada dedim. Təbii ki, aromatikliyin şərtləri var. Bunlar haqqında biz burada danışmırıq. Amma təbii ki, halqəsi aromatik olanlar, karbon siklik birləşmələr, aromatik karboksiklik birləşmələrdir və ya elə aromatiklik birləşmələrimizdir. Bir də bizdə təbii ki alitsiklik birləşmələri var. Alitsiklik birləşmələrdə e, molekulunda e, benzol halqası olmayan birləşmələr kimi başa düşülür. Bizə burada nəyi göstərdik? Biz burada doymuş və doymamışı göstərdik. Baxın mən hidrogen aclığı demişdim. Baxın bu birləşmənin hidrogenə ehtiyacı var. Əgər siz bu birləşməyə bu hidrogeni versəniz, bu birləşmə doyacaq və bu formaya keçəcək. Yəni molekulunda 2 qat və 3 qat rahatlığı olanlar doymamış birləşmələrdir. Belə dələdə olmayanlar isə olur doyumuş birləşmələr. İndi isə əsas məsələ funksional qruplar. Baxın bu gördüyünüz müxtəlif üzvi birləşmələrin tərkibindəki funksional qruplardır. Deyə bilərsiniz ki, buradan başqa məsələlər də var. Təbii ki var. Ona görə gəlin biz bunu biraz aydınlaşdırmağa çalışaq. Deməli, funksional qrup nədir? Funksional qrup hər hansı bir üzvi birləşməsinə xarakterik olan əlaməti daşıyan atomlar qrupudur. Yəni həmin atomlar qrupunun varlığı sayəsində biz bilirik ki, bu birləşmə, tutaq ki, spirtdir, bu birləşmə halogenli törəmədir, amindir, nədir, nədir, nədir. Və burada hamısının altında adları var. Mən videonu uzatmıram. videomuz yetərincə keyfiyyətlidir. Siz hər birini saxlayıb birləşmənin özü ilə formulu ilə altındakı adı bir-biri ilə müqayisə eləyə bilərsiniz. Bunların ünsün də biki biz e, orta məktəb üzü kimya kursunda öyrənmirik. Məsələn biz burada nitrilləri öyrənməyəcəyik, imidləri, izosianatları öyrənməyəcəyik, azo birləşmələrinə toxunmayacağıq. Amma əksəriyyəti ilə biz e, orta məktəb üzü kimya kursunda tanış olacağıq. Toxunmayacağlarımızdan biri də tiollardır. Tiollarla da biz e, danışmayacağıq. Qalanların hamısı haqqında biz məlumat verəcəyik. İndi isə gəlin üzü birləşmələrin siniflərindən danışaq. Bu çox maraqlıdır. Niyə? Çünki belə-belə formulalar var burada. Baxın, biz az öncə bunları dairələrin içində gördük. Bilməlisiniz ki, bu gördüyünüz formulalar hansızsa bir ailənin, hansısa bir qrupun, hansısa, hansısa bir sinifin bütün nümayəndələri üçün xarakterikdir. Nə demək istəyirəm? Baxın, burada spirtlər, fenollar yazılıb, eləmi? Molekulda ROH yazılıb. Yəni R -OH karbohidrogen radikali. Bu arada R molekulun qalan hissəsini təsvir edir. R-in çərçəsi necə olur? Gəlin onu da burada ə, qısa şəkildə göstərdim sizə. Qələmi götürək. Məsələn, təsəvvür eləyin ki, C ə, qısa şəkildə yazaq. H4. Eləmi? Bu CH4-dən əgər biz CH3 yazıb yanına da bir xətt qoyuruqsa, bu olur radikal. Və bu CH3 və ya C2H5'i veya neyi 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 yazmamak için kısa şekilde er yazırlar. Yani er nedir? Neytral molekuldan bir hidrojen koparlanından sonra kalan radikal hissene adlandırırlar er. Fikir verirsiniz mi? Yani bu er CH3 de olabilirdi, CH5 5de olabilirdi vs. vs. Yani cür ve cür gruplar olabilirdi. Bunlar hakkında tabii ki yeri geldiyse məlumat vereceğiz. Buradan bu kadar informasiya beynimizi yüklemek de bir o kadar düzgün olmazdı diye. Növbəti bizim burada var. Birlikli, ikili, üçlü karbonlarımız. Bunlarla artıq tanış olmağın vaxtı gəlib çatdı. Birlikli, ikili, üçlü karbonlarımız hansı birləşmələr deyirik? Burada fikir verim. Bu birlik karbondur. Niyə birlik karbondur? Çünki bir qonşusu var. Bu ikili karbondur. Niyə ikili karbondur? Çünki onun iki qonşusu var. Biri sağında, biri solunda. Bu üçlü karbondur. Niyə? Çünki üç qonşusu var. Sağında, solunda və aşağısında. Bu isə dördlü karbondur. Niyə? Çünki 4 qonşusu var. Yəni sağında, solunda, yuxarısında və aşağısında qonşuları var. Buna görə də biz karbon atomlarını birlik, ikili, üçlü və dördlü olaraq təsnif eləyirik. Bunu da qeyd eləyək. Beləliklə bu video çax burada bitdi. Bizim vacib məsələlərdən biri radikallardır. Radikallar haqqında bizim başqa bir video dərsimiz var. Orda məlumat verəcək. Narahat olmayın. Və beləliklə diqqətiniz üçün təşəkkür eləyirəm. Yaddan çıxmasın quiz video naşasında ki link var orada. Oradan keçib quizinizi işləyə bilərsiniz və suallarınız varsa rəy olaraq bildirin. Paylaşmaq, bəyənmək təbii ki bu zövqə görə və əməyə qiymətə görədir. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video çağlarımızda görüşənə qədər deyirəm. Hələlik.